gəlmiş istehsal sistemi. Bizim telefonumuzla səhətində, qanunda, bizim bütün mətbuat azadlığımızın pozulur və bu hamısı milli işlərinin. Biz əmin ki, siz buna yaraqlısınız. Yox, mətbaş da bilmək mahiyyətcə. Azərbaycanda çox sayı gümnasiya şəhərlər var. Gümnasiya birliyi, yeni nəsli, ruh, başqa bir şey. Bəs əsas məsələsi vətəndaşlardan gələşir. Bizə ilərzində 657-li yəni şəhərlər. Bunlara baxmayan zamanda istəyir olaraq bizim monitor qədər. Bunu kölgədə qalmasın. Mən Zərdabinin abidəsinə... Dedi, Əvəz bəy bizə deyildi. Dedim ya, Elmarın qəbrimizə... Əvəz bəy bizə deyildi, onlar abidəsinə. Bizim əsas narazımız bundan ibarət ki, və siz Milli Məclisinə deputatısınız. Siz təbiyyəsiniz, bəli. Və necə? Yox, təbiyyədir, hamının... Bəli. Və bizim narazılığımız bundan ibarət ki, prezident aparatın qarşısında bizi parkda əyləşməyə, dostlarımızla əyləşməyə belə qoymurlar. Bu birinci tərəf. Filarmoniya bağına bizə icazə vermirlər. Bu ikinci tərəf. İndi mən səbəblərini deyəcəm. İkinci tərəf. Üçüncü tərəfi budur ki, biz hara gedirik, sağ olsun polis əməkdaşları bizi evlərimizə qədər ötürürlər. Evlərimizə. Elçin Sadıqovla bağlı mən məlumat yazandan sonra mən bir həftə evimə gələ bilməmişəm. Bir həftə mən evimə gələ bilməmişəm. Və bizi də narazı edən bir şey ki, Azərbaycan Mətbuat Şurası və burada da deyilənə görə münasibət toplaşıqdır və siz də Milli Məclisin deputatısınız. Mən əminəm ki, siz həmin problemlərə xəbərdarsınız. Bütün deputatlarımız hamısı sosial medianı izləyirlər, bütün platformaları izləyirlər və bunları birliyəksa göstərmirlər. Və ikinci bir tərəfimiz bizim. Azərbaycan, mən çalışdığım informasiya agentliyi, internet televiziyası, Kanal 13 internet televiziyası. Kanal 13 internet televiziyasının Bakı ofisinin rəhbəri hal-hazırda ölkələ bir il yarıma yaxın şərti cəza verdi, ölkə sərhədlərini tərk edə bilmir, digər əməkdaşı ölkəyə gələ bilmir. Bizim ölkədə bütün fəaliyyətimiz bloklanıb, qeyd olundu ki, vətəndaşların şikayətləri əsasında. Şikayətlər əsasında qara siyahıya salındı, sonra bloklandı. Eyni zamanda meydan, eyni zamanda azadlıq. Əlavə olaraq digər bizim mətbu orqanlar işləmək istəyir. Mən gənc bir jurnalistəm, 4 il mətbuatda çalışıram və mən istədiyim kimi çalışa bilmirəm. Və bizim narazılığı eləyən bir şey budur ki, Azərbaycanda Mətbuat Şurası eləyən bir qurum var və Mətbuat Şurası heç vaxt səsini çıxartmadı o jurnalistlərin müdafiəsi üçün. Siz deyirsiniz, nəyə görə bizə prezident aparatının qarşısında icazə vermirlər? Nəyə görə? Konkret yaxınlaşılana təqdim olunma olur, nə bir şey olur. Nəyə görə ictimai televiziyanın və ya digər dövlət televiziyalarının əməkdaşları çox rahatlıqla prezident aparatının qarşısında hər hansı bir problemi çəkə bilirlər və ya bir tədbir çəkə bilirlər. Lakin biz Milli Məclisin yanından keçib, kadr götürəndə belə, Milli Məclisin yanından keçib. Mən bu yaxınlarda Fazil Mustafa ilə görəndə mən şoka düşdüm. Fazil Mustafa'nın yanında mən kadr götürmək istəyəndə oranın əməkdaşları belə icazə vermirlər. Və bilməm nə ayrı seçkilidir, yaradıblar, kim yaradıb, nəyə görə yaradıb. Elmar Hüseynovun qəbrinə bu indi orqanlarım qəbrinə gül qoydu, qəbrinə dualar oxudu, onlar rəhmət eləsin və biz çalışacaq ki, biz israrlıyıq ki, Elmar Hüseynovun da qatillərini tapmaq. Mən sizə uğurlar arzulayıram. Təşəkkür edirəm. Yəni ki, siz bilirsiniz, biri var ki, üzünü göstərmək üçün nəsə danışasın, nəsə eləyəsən, bir qədər konkret işlə var. Konkret şikayət varmı? Konkret şikayət olanda hər an, siz bilirsiniz belə, bir dəfə birinin orada sözünü kəsirlər, bir dəfə sonra birini qovurlar, birini neyinlə bu adət halını almasın. Əgər nəsə, hansısa konkret nəsə varsa, mətbuat şurasına müraciət edir. Mətbuat şurası ən azı onu Daxilişlər Nazirindən müvafiq baş prokurora müvafiq qurumlara göndərir. Əgər məhkəmə ilə bağlı məsələsə də məhkəmələr göndərir. Və biz onun axıra qədər onlardan cavab alacağıq ki, bunun səbəbi nədir? Bunu Milli Məclisdə qaldıra bilərsiniz. Milli Məclisdə mən həmişə mətbuatla bağlı məsələni qaldırdım. Həmişə mətbuatın onlayn jurnalistikanın, hazırda Azərbaycanda reklamla bağlı problemlər var. Onlayn jurnalistikanın müvəqqəti olaraq maliyyələşməsi çox vacib şərtlərdən biridir ki, məsələn, əgər yazılı media maliyyələşirsə, onlayn media niyə maliyyələşməsi? Mən onu qaldırdım. Siz bizə dəyərli vaxtınızı ayırdığınız üçün ən azından qarşınızdasınız və rastlaşdıq burada. Yox, mən istəyirsiniz, siz buradasınız. Təşəkkür edirik. İctimai televiziya verilişimi yarımçı qoydum. Dedim ki, mən gedirəm jurnalistlərlə görüşməyə, ondan sonra qayıdaq. Təşəkkür edirik, Əfvatlı müəllim. Və siz qeyd etdiniz, minnətdarıq fikirlərinizi girək. Və siz orada da qeyd etdiniz. Bayaq bizə Əvəz bəy də qeyd etdi, İctimai televiziya qrupunuzun əməkdaşı
ki, şirkətlər daxil olanda monitor qrupumuz bizimlə fəaliyyət göstərir. O zaman belə çıxır ki, şəxsən mən bir gənc jurnalist olaraq Azərbaycan Mətbuat Şurasından heç bir gözləntim yoxdur. Özəyə öz etirazımız olur. Minnətdarıq və qeyd eləmək istəyirəm ki, sizin Azərbaycanda olan bəli, monitoring qrupunuzun fəaliyyəti sıfırdır ki, Azərbaycanda təkcə xaricdən idarə olunan, beynəlxalq təşkilatlar Azərbaycanda onlarla jurnalistin təzyiqə məruz qaldığını çıxara bilər, amma sizin monitoring qrupunuz heç bir şərt olmadan qeyd edilmir. Yəni, monitor qrupu küçü aksiyaları zamanı mitinglər baş verirsə, piketlər baş verirsə, o zaman fəaliyyət göstərir. Ancaq monitor qrupu kimin hansı meydanda, hansı jurnalistlərsinizdə çıxardığı meydandan, parkdan monitor qrupu var ki, bütün parklara özünün aparatından yoxdur, neynəsə. Yoxdur, elə bir məqam olursa, mətbuat şurasının telefonu var, götürürsünüz, telefona zəng edirsiniz, bildirirsiniz və bununla bağlı, istənilən müraciətlə bağlı mətbuat şurası müvafiq qurumlar qarşısında məsələ qaldırır və siz müraciət edin. Əfqatun bəy, biz bugün müraciət elədik ki, polislərin bizə qarşı göstərdiyi təzimlə bağlı. Sizcə mətbuat şurasının müraciətindən sonra polislərin bizə qarşı olan təzimlə sonuç verəcək mi? Hansı ki, mətbuat şurasının qabağından jurnalisti götürürlər. Biz söhbət çəkdik eləyən zaman. Kimin maşını idi? Hətta bilmirəm kimin maşını idi. Hətta solu keçirən zaman nömrət mülkədir. Nömrəsi bizdə kanalda gelib kanal 13-cü internet televiziyasında. Oradan isim çox rahatını tapa bilərsiniz. Yaddaşımız da deyil. Nərman Vayın 16-cı post bölməsində aparıldı. Mülkü gelmiş olsa mətbuat şurasının qarşısında Əvəz bəyin gözünün qarşısında. Daxilişlər Nazirinin dərəbəyli kimi əllərin qollarını sallaya-sallaya keçirlər. Amma bizim nə millət vəkili, biz bu ölkə vətəndaşlarıq. Mən ali təhsilli media işçisiyəm və bu vətən üçün cəbhə bölgəndə, aprel döyüşlərində mən nə qədər orada stres görmüşəm və yaşamışam. Və mənim kimi gənci gəlib, mülki geyimlər, biz tamamilə əminik ki, o adam polisdir. Erməni kəşfiyyatı sıvası ilə erməni kəşfiyyatı sıvası ilə Cumhuriyyət TV, TOK TV, Təbriz Mirzəyev. Bizə hər zaman şəhərdə sorğu keçirməyə də imkan verir. Şəhərdə sorğu keçirməyə və biz əminik ki, Əflatun müəllim, sizin bunlardan tamamilə məlumatınız var və siz medianı da izləyirsiniz. Bizdə kanal 13-cü təkcə, istənilə məlumat gedəndə bütün nazirlərin zəngirlər. Amma biz bir şikayətimizi çatdıranda şəhər dəlillərlə bağlı və onların məlumatlarını biz işlandırırıq. Gecə, əsr, səhriz, yağışı, qarı. Biz də Azərbaycanı, Azərbaycan xalqı ki, bizdə informasiya vasitəsinin dəstək fondundan sizin oraya çox yaxşı alacaq. Maliyyəçilər ona heç biri gəlmədi, amma biz həmin suda, qarda yaxşı getdik və onun nəticəsində budur ki, bayaq bizim burada həmkarımız Nurlan qəhrəmanlığını 4 nəfər tanımadıq, nə özünü təqdim etməyi isə götürüb apardı. Və bundan da əlavə video görüntüləri təqdim edə bilərik. Sizinlə görüşməyə gəlmişdi. Heç nə eləməmişdi, götürdülər. Üzr istəyirəm, mən sözü qutaram. Necə? Mülküm, bəli, mənimdir. Üzr istəyirəm, sözümü qutaram. Və bizim də budur ki... Yox, hələ oradayım. Bıraxdılar da, yəni, gördünüz ki, bıraxdılar. Üzr istəyirəm, Nurlan. Və bizim də narazımız olur ki, istəyir nə millət vəkili kimi, nə Mətbuat Şurasının sədri kimi, nə vətəndaş kimi, sizin Azərbaycanda azad mediaya qarşı heç bir hörmətiniz yoxdur və onların işçilərinin nə hüquqlarını qorursunuz, nə bir şey olar. İstənilən baxın, qəzetlər olsun və yaxud digərlər olsun dövlət büdcəsində. Mənim verdiyim vergilər əsasında onlar dövlət büdcəsində olur. Onların bir libəsini insanların problemlərini həll eləmir. Azərbaycanda medianı iki yerə ayrıblar. Paket mediası və müstəqil media. Paketə nə mənim atam ayrıbdır, nə digəri və yaxud mənim yoldaşlarım ayrıbdır. Bunların hamısına siz birbaşa şərait yaratmışsınız. İttihamlara cavabınız nədir? Ümumiyyətlə, siz çox geniş məsələlərdir. Biz o məsələləri oturub, dərin stol arxasında müzakirə edə bilərik. Yəqin ki, çalışaraq sentyabr ayında belə bir konfansın düzənlənməsini mətbuat şurası planlaşdırır. O ki qalır, bəzi məsələ, mətbuat şurasının missiyası. Mətbuat şurasının missiyası ondan ibarətdir ki, mətbuat şurası təkrarlayan və vətəndaşların şikayətləri əsasında şikayətlərə baxan bir qurumdur. Və digər bir qurumdur. Və eyni zamanda mətbuat şurası küçü aksiyalar zamanı, piketlər zamanı, mitinglər zamanı jurnalistlərin informasiya almasını təminatı üçün, o zamanlar problem olmaması üçün
özünün monitor qrupunu yaradıb və monitor qrupuna məhz partiyasının üzvləri, eyni zamanda ayrı-ayrı kütləvi imtahanlar şöbəsində çalışan jurnalistlərin iştirakı ilə jurnalistlərin informasiya təminatını biz qorumasiya göstəririk. Əgər o zaman hansısa bir problem olarsa, onlar mətbuat şöbəsinin və yaxud da monitor qrupunun nümayəndələrinə yaxınlaşırlar. O cavabda məsələn orada izah olunur. O ki, qaldı, sizin qaldırdığınız burada individual suallar, mətbuat şöbəsi bütün problemləri müzakirəyə açıb. Əgər elə bir hal baş verirsə, siz ən asan yolla mətbuat şöbəsinə müraciət edə bilərsiniz. Mətbuat şöbəsi həmin məsələni müzakirə edib, müvafiq qurumlar qarşısında məsələnin həlli ilə bağlı qaldıra bilər. Müvafiq qurumlar qarşısında həmin problemlə bağlı məsələ qaldırır. Və mətbuat şurasına daxil olan bütün şikayətlərlə əlaqədar müvafiq qurumlar qarşısında məsələ qaldırır. O, siz dediyiniz məsələlərdən. O ki, qalır mətbuat şurasının missiyası, təşkil edirəm, əsas ana missiyası zamnamədə də bu var, vətəndaşların mediyadan şikayətlərinə baxandır. Bu vaxta qədər Azərbaycanda təqribən 50-yə yaxın jurnalist təşkilatıdır. Bu təşkilatların birbaşa missiyası jurnalistlərin hüquqlarını qorumaq. Birbaşa missiyası. Də, çox təəssüf ki, həmin təşkilatlar görürsünüz, siz əgər bura müraciət edibsinizsə, mətbuat şurasına gəlmişsinizsə, deməli, həmin qurumlardan da bu məsələ ilə bağlı bir reaksiya olmuyor. Gəlmişsiniz. Yox, heç müraciət belə ünvallamadır, çünki birbaşa dolayı yoluna sizə təkrar edirəm ki, siz qarşılaşdığınız fərdi olaraq hansı problemlər olursa, siz onu asanlıqla mətbuat şurasına yönəldə bilərsiniz. Mətbuat şurası bu məsələni müzakirə edib, müvafiq qurumlar qarşısında məsələ qaldırır. Adətən, bu sayaq hallar kifayət qədər mətbuat şurasının təcrübəsidir.